İnsanlar ikinci vətən müharibəsində yaralanan və ürəyinə yaxın məsafədə qəlpə olan 20 yaşlı qazimiz Elçin Səmədovun evinə axın edir. Ev vəd edənlər də var, ona qızını vermək istəyən də. Qızını vermək demişkən, bir qaz xəbər verir ki, Elçinin sevdiyi qızın anası artıq onunla görüşərək qızının hərisini də verib. Amma bütün bunlardan ən vacibi olanı isə təbii ki, Elçinin riskli ürək əməliyyatıdır. Qazimiz növbəti həftənin ilk günü əməliyyat olunması üçün Bakıya gətiriləcək. Allah şəfa versin, Allah kömək olsun.